Səfəvilər dövləti qurulduğu 1501 və süquta uğradığı 1736-cı ilə qədər, yəni 235 il ərzində 11 şah tərəfindən idarə olunub. Dövlətin qurucusu Şah İsmayıldır, son şahı isə 4 yaşında 3-cü Şah Abbasdır. Dövləti süquta uğradan isə Nadir Şah olubdur və Afşarlar dövlətinin təməlini atıb. Səfəvilər şahları içərisində ən məşhurları Şah İsmayıl, dövlətin qurucusu və dövləti imperiya şəklinə gətirən şəxsdir. İkinci tanınan əsas şahlarından birisi birinci Şah Təmasibdir, Şah İsmayılın böyük oğludur. 10 yaşında hakimiyyətə gəlib və ən uzun müddətli hökumdarlıq edən şahdır. 52 il hakimiyyətdə olub. Onun dövründə Osmanlı dövləti ilə çox ciddi müharibələr olsa da, birinci Şah Təmasib təmkinli və səbirli davranaraq Səfəvi dövlətindən Osmanlı dövlətinə torpaq verməmişdir. Düzdür, 4 müharibənin 3-ündə ağır məğlub olub və Təbriz Osmanlıların əlinə keçsə də, onun təmkinli siyasəti ilə çox da torpaq itirməmişdir. Və 3-cü əsas şahı isə 1-ci Şah Abbasdır. Çünki 1-ci Şah Abbas Səfəvi dövlətinin zəiflədiyi dövrdə hakimiyyətə gəlib, 1587-ci ildə 1629-cu ildə hakimiyyətdə qalıb, islahatlar keçirdən Səfəvi dövlətini o primitiv dövlət sistemindən profesional dövlət sisteminə keçirən şəxsdir. Ordunun dövlətçilik prinsiplərinin o dövrdə mükəmməlləşdiyi, təkmilləşdiyini görmək mümkündür.